Yevlax rayon Havarı kənd bələdiyyəsi Musayev Sərvan mənə qara yaxmalar şərbörtdən atmışdır. Sərvan Musayevin dediyi sözü keçən ərazi mənim öz ərazimdir. Heç bir şəxsin ərazisinə girməmişəm. Mühafizə orqanları, sizdən xahiş edirəm. Azərbaycan Respublikasının müdafiəçisinə atılan qara yaxmalara, Sərvan Musayev tərəfindən atılan qara yaxmalara son qoyasız. Yevlax rayon Havarı kənd sakini 2-ci Qarabağ döyüşləri iştirakçısı Anar Mehdiyev bildirir ki, kənd bələdiyyəsi Sərvan Musayev sosial şəbəkələrdə onun haqqında güya onun başqa şəxsin ərazisini zəbt etməsi barədə həqiqətə uyğun olmayan məlumatlar paylaşıb. Şikayətçi isə bunu yalan adlandırıb və zəbt edildiyi deyilən ərazinin onun şəxsi ərazisi olduğunu qeyd edib. Aslan oğlu, Yevlax rayon Havarı kənd sakini, 44 günlük vətən müharibəsinin iştirakçısı. Bir neçə gün bundan öncə sosial şəbəkələrin birində Yevlax rayon Havarı kənd bələdiyyəsi Musayev Sərvan mənə qara yaxmalar şərbörtdən atmışdır. Kanalların birinə verdiyi məlumata əsasən güya mən digər Anar adlı şəxsin torpağını Ağdam rayon Boyəhməsli kənd dən olan məcburi köçkün birinci Qarabağ müharibəsinin iştirakçısı olan Qarayev Qurban Allahverdi oğlu ilə sözləşərək digər Anar adlı şəxsin torpağını mənimsəmişik. Yevlax rayonuna, Yevlax rayon icra hakimiyyətinə etdiyi müraciətə əsasən Yevlax rayon icra hakimiyyətindən gələn məsul şəxslər, adiyyatı şəxslər bildirdi ki, hal-hazırda ərazi Yevlax rayonunun Havarı kənd ərazisidir. Yevlax kəndinə heç bir aidiyyəti yoxdur. Hal-hazırda olan ərazi, mənim məskunlaşdığım ərazi, mənim ev tikdiyim ərazi Mingəçevir şəhərinin ərazisidir. Sərvan Musayev mənə 3-cü dərəcəli əlil Mehdiyev Anar Aslanoğluna açıq aydın qara yaxmalara yaxır, ləkələr atır, şərböhtən atır. Deməli, Sərvan Musayevin dediyi sözü keçən ərazi mənim öz ərazimdir. Heç bir şəxsin ərazisinə girməmişəm. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək bu işə baxılmasını və tədbir görülməsini xahiş edir. Cənab Prezident, Cənab Ali Başkomanda, hörmətli Mehriban xanım, hörmətli hüquq və mühafizə orqanları, sizdən xahiş edirəm. Azərbaycan Respublikasının müdafiəçisinə atılan qara yaxmalara, Sərvan Musayev tərəfindən atılan qara yaxmalara son qoyasız. Sizdən artıq dərəcə xahiş edirəm. Vətənin qeyrətli, şərəfli, vicdanlı evlatları, insanları, oğlanları, sizdən xahiş edirəm ki, Sərvan Musayevin qeyri-qanuni idarə etdiyi, yəni belə deyək, bələdiyyə sədri vəzifələrini icra etdiyi qeyri-qanuni suçluğa son qoyasız.